Менин адым Бахадыров Муршат. Берегенім сәбі, яқшылығымнан яқшы көріп, еші Android дәстүрләш курсынына интіліп, шыны үргеніш үшін бере келдім. Data оқу мәркәзі дым зор екен, әмі шарайтыла ба, компьютерла яратылған әміні практикедем нәтсә болады екен, әм дәрс өтәді, әм практикеде үзіміз көріп, үргеніші яқшырақ болады. Ұстазам яқшы, яқшы чүнтірәді. Мен математике дәрсілерінә қызықып, компьютер, телефонлара қызыққама. Boş vaxtlarımda matematikadan saytlara girib, məsələlə yeçəmən, məntiqi məsələlə başlanı qıdırıb yeçəmənlə saytlada. Hazır boş vaxtım yox, kurslara baraman ki, matematikadan kurslara baraman. Gələcəkdə əldəmə maqsad qoyğanman, Tatu Universitetinə girib, diplom alıb, sertifikatını elə alıb, freelancer boğulmaqcımən. Mən motivasiya verədən atanəm, asasən şunlardan motivasiya alamam. Həyatda kişi yarım, ərim məslik. Bir işini başlayıp, ahırına çeytiriş, toxtaq qamaslıq, hər daim əldənə yürüş.